Azərbaycanda kino konsepsiyası yenidən işlənilib və konsepsiya müvafiq dövlət qurumları ilə razılaşdırma mərhələsindədir. Bunu Reala ekskluziv açıqlamasında Mədəniyyət Naziri Anar Kərimov bildirib. Kino konsepsiyada 3 önəmli məsələ var. Onları hansılar ki, mən istərdim xüsusi olaraq qeyd eləməyə. Bu da deməli, kino sənayədə müasir infrastrukturun yaradılmasıdır. Maddi texniki bazanın qurulmasıdır. İkincisi, hüquqi deməli, bazanın yaradılmasıdır və təkmilləşdirilməsi. Və hal-hazırda biz Milli Məclislə danışıqlardayıq ki, bu sesiyada, yəni bəlkə də payız sesiyasında kino haqqında qanunun ilkin deməli, layihəsini təqdim edək və müzakirəsini keçirək. Deməli, və üçüncü nəhayət sahə, bu da deməli, insan resurslarının, bu sahədə çalışan insan resurslarının təkmilləşdirilməsi, gücləndirilməsidir. Və bu da bizim kino konsepsiyamızda xüsusi yer ayrılıb bu məsələyə. Planlarımızdan, mən istərdim artıq ilkin açıqlamanı verəm cəmiyyətimiz üçün, planımızda Azərbaycan Respublikasının kino agentliyinin yaradılmasıdır. Bu bir publik hüquqi şəxs olaraq bir agentlik yaradılacaq, adı da ARKA olacaq, Azərbaycan Respublikası Kino Agentliyi. Və bu ARKA-nın da əsas məqsədi ondan ibarət olacaq ki, kino industri, kino sənayəsini müasir tələblərə cavab verən bir şəraitin yaradılması, bu sahəyə investisiyaların, sərmayələrin cəlb edilməsi, özəl sektorundan deməli işlərin qurulması, eyni zamanda deməli insan resurslarının o dediyimiz kimi gücləndirilməsi və s. Eyni zamanda biz kino konsepsiyamız çərçivəsində xarici kino deməli studiyaların Azərbaycanda gəlib filmlərin çəkilməsinin təşviq edən bir platformanın yaradılmasıdır. Bu da bir filming Azərbaycan belə bir platformanın üzərində çalışırıq və bu da imkan verəcək ki, xaricdə olan kino deməli kino studiyalar Azərbaycanda gəlib öz filmlərini çəksinlər və beləliklə də Azərbaycana təbii ki, sərmayələr gətiriləcək və kino industriya, kino sənayesinə deməli gəlirlər əldə ediləcəkdir. Bu xarici kino şeylərini də cəlb etməklə. Və nəhayət çox önəmli bir məsələ Azərbaycanda hal-hazırda bu böyük vətən müharibəsi ilə bağlı müsabiqə elan edilib. Elə bu yaxınlarda bir həftə olaraq deməli bu böyük qayıdış kontekstində Azərbaycanda qısa metrajlı bədii deməli sənədli və animasiya filmlərinə bağlı müsabiqə elan edilib ki, bu da məqsəd də bundan ibarətdir ki, bu sahədə çalışan yaradıcı insanların milli vətənpərvərlik ruhunda olan filmlərin çəkilməsi və deməli həmin o filmlərin cəmiyyətimizdə təbliğ edilməsidir və Mədəniyyət Naziri olaraq da biz bu müsabiqə vasitəsilə həmin o yaradıcı insanlara dəstək olmaq istəyirik. Anar Kərimovla geniş müsahibə yanvarın 31-i saat 21:00-da Mişayının vaxtında yayımlanacaq.